Tanınmış jurnalist Tahire Mehmet kızı ona kalsa verilişinde konak olup bir gaz haber verir ki veriliş zamanı jurnalist bir müddet önce geçirdiği ağır hastalıktan danışıp. Mən 1 il 6 ay əsgər anası oldum. Həmin ağır günlərim o ərəfəyə təsadüf etdi. Oğlum əsgərlikdə idi. Mən xərçəngdən əziyyət çəkirdim. Əməliyyata girəndə də bilmədi bunu. İstəmirdim bilsin. Çünki onun məndən başqa heç kimi yoxdu. Mənim xəstəliyim ictimaiyyətə bilinəndə zəng elədim. Hərbi hissənin komandirinə dedim. Bir müddət onu telefondan uzaq tutun. Əməliyyatımda, müalicəmdə dostlarım kömək oldu, sağ olsunlar. Mən o vəziyyətdə işə gedib gəlirdim. Amma jurnalistin qazancı bəllidir. Gücüm çatmazdı özümü müalicə edim. Əməliyyata girməmişdən zəng edib oğlumla o bilmədən vidalaşdım. Oğlum həmişə məni canavar Tahirə kimi tanıyıb. İstəmirdim məni zəif bilsin. Çünki o zaman onun yaşamaq həvəsi olmazdı. Vaxt olub mən oğluma görə kiminsə qapısına getmişəm. O bilməyib bunu. Həmişə güclü bilib məni. Mən xəstə olan vaxt çoxları mənə dedi, Tahirə özün reklam edir. Amma məncə heç kim xərçənglə özün reklam etmək istəməz.